sərvətləri talanarsa, torpaqları paylanarsa, haqqı tapdanarsa, əlbət bir gün bu boyunduruqdan qurtulmaq, azadlığına qovuşmaq istəyəcək. Çünki tarixən bu xalqın mərdləri, ərənləri, düşmənin belini qıran igidləri, xalqı, milləti işıqlı gələcəyə çıxarmaq istəyən aydınları olub. Elə tarixdən gələn mərdlik ənənəsi idi bizi məngənədən çıxmağa məcbur edən, hamını yumruq kimi bir edib meydanlarda toplayan. Gecəli gündüzlü Bakının ən böyük meydanında toplanaraq haqq səsini çatdırmağa çalışdı mənim xalqım. Hər kəs yolunu bəlli etmişdi artıq. Azadlıq. Mənfur rejim Azərbaycan xalqını hələ belə görməmişdi. Hər zaman itayətkar, zəif gördüyü xalq bugün meydanlarda haqq səsini ucaldır, azadlıq haykırır. Bəs Sovet rejimi nə etdi? Ata biləcəyi ən çirkin, ən murdar, ən qanlı addımı atdı. Bakının küçələrinə toplaşmış silahsız, əliyalı əhalinin üzərinə başdan ayağa silahlanmış ordu yeritməklə qorxudacağını mı sandı bu xalqı? Amma 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə baş verənlər Sovet İttifaqını rüsvay etdi. Bütün dünyaya ən ədalətli rejim maskası geyinən imperiyanın əsl simasını göstərdi. Azərbaycan xalqının isə azadlıq, müstəqillik eşqini daha da alovlandırdı. Bütün xalq birlik oldu tək canıyla düşmənə sipər olan şəhidlərini onların qanı tökülərək vətən olan torpağa tapşırarkən. Əslində onların cansız bədənləri torpağa bastırılan azadlıq tumları oldu. Hansı ki, bugün artıq o tumlar böyüyüb, pardaqlanıb, çiçəklənib, möhtəşəm Azərbaycan olub, bütöv Azərbaycan olub, azad Azərbaycan olub. 20 yanvar xalqımızın şərəf, qürur tarixi oldu. 20 yanvar faciəsi nəticəsində 146 nəfər qətlə yetirildi, 744 nəfər yaralandı. Qətlə yetirilənlər arasında 5 millətin nümayəndəsi, 20-dən çox qadın və məktəb yaşlı uşaqlar da vardı. 20 yanvar hadisələrinə ilk siyasi qiymət Heydər Əliyevin hakimiyyəti zamanında, onun təşəbbüsü ilə 1994-cü ilin yanvar ayında verildi. 2006-cı il yanvarın 19-da ölkə başçısı İlham Əliyevin fərmanına əsasən 20 yanvar şəhidlərinin ailələri üçün prezident təqaüdü təsis olunmuşdu. Zaman keçdikcə 20 yanvar şəhidlərinin dəfn olunduğu şəhidlər xiyabanı xalqımızın əbədi ant yerinə çevrildi.